Salam rayonunda Abşeron kanalını izləyicilər, müştərilərimiz Qurtuluş Yaşayış Kompleksində yeni bir gözəl mənzilimiz çıxıb satışa, hal-hazırda biz mənzilimizin qonaq otağında, qonaq otağından mətbəxinə keçirik. Bu mətbəximizdir. Mənzil şəhərcinin tam mərkəzində yerləşir. Sənədləri tam qaydasında, kupça var. Kupça hal-hazırda əlimizdədir. Mənzildə gördüyünüz bütün əşyalar qalacaq. Bu sanitar qovşağımızdır. Bina 5 mərtəbəlidir, mənzil isə 3-cü mərtəbəsində yerləşir. Mənzilimizin ümumi sahəsi 51 kvadrat metr, 2 otaqlı koridorumuz, girən kimi gördüyünüz kimi böyük paltar şkafları, mənzildə gördüyünüz bütün əşyalar qalacaq. İndi isə keçirik sanitar qovşağına, bu sanitar qovşağımızdır. İndi isə keçirik yataq otağına. Bu da yataq otağımızdır. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.